Noyabrın 14-də Azərbaycanda siyasi məhbusların azadlığı uğrunda yeni hüquq müdafiə təşkilatının təqdimatı olub. Qurumun təsisçiləri Leyla Yunus, Elşən Həsənov, Hilal Məmmədov və Eldəniz Quliyevdir. Bu şəxslər həmin qurumu təsis etməklə eyni zamanda siyasi məhbusların müdafiəsi mərkəzindən çıxdıqlarını bildirib. Prezident seçkilərindən sonra qaçqın və məcburi köçkünlərlə iş üzrə Dövlət Komitəsinin sədri vəzifəsindən çıxarılan Əli Həsənov ciddi problemlə üzləşib. Sabiq komitə sədrinin ötən dövrdəki fəaliyyəti araşdırılıb və küllü miqdarda yeyintiyə yol verdiyi üzə çıxıb. Bu barədə Unikal qəzetinə məlumat verən mənbənin sözlərinə görə, üzə çıxan maxinasiyalar Əli Həsənovun milyonlarla deyil, daha böyük məbləğdə dövlət vəsaitinin mənimsədiyini sübuta yetirib. Məlumatlı şəxs onda bildirib ki, həm köçkünlərin sosial vəziyyətinin yaxşılaşdırılmasına ayrılan pullardan, eləcə də mənzil tikintisindən ümumilikdə 2 milyard manat vəsait yoxa çıxıb. Milli Məclisin bugün keçirilən plenar iclasında parlament işçilərinin mənzillə təmin edilməsi üçün vəsait ayrılması təklif edilib. Bu təkliflə Azərbaycan Respublikası Milli Məclisin 2019-cu il üçün xərclər simetası haqqında qanun layihəsinin müzakirəsi zamanı deputat Tahir Kərimli çıxış edib. Milli Məclisin işçilərinin mənzillə təmin edilməsinə ehtiyac var. Bunun üçün vəsait ayrılmalıdır. Onların bir çoxlarının mənzilə ehtiyacı var. Bir sıra nazirliklərdə bu cür işlər həyata keçirilir deyə deputat əlavə edib.